Reala baxırsınız, artıq ötən gün axşam saatlarından etibarən başlayan qar bir sıra problemlər yaratsa da, əsasən qaza tələbatı daha da artırır və vətəndaşlar soyuq havada daha çox qaza üstünlük verirlər. Və hazırda bizim yanımızda Azərqaz İstehsalat Birliyinin mətbuat katibi Ceyhun Səfərov var və ətraflı məlumatı Ceyhun müəllimin özündən öyrənəcək. Ceyhun müəllim, xoş gördük. Ümumiyyətlə, soyuq havalarda daha çox yada düşən qaz məsələsidir. Sizdə qaynar xəttlər var, 104 və 185 qaynar xəttləri. Zəhmət olmasa məlumat verərdiniz, həmin qaynar xəttlərə nə qədər müraciət daxil olub və daha çox nə ilə bağlıdır? Hər vaxtınız xeyir olsun. Həqiqətən də havanın kəskin dəyişəcəyi haqqında proqnozlar öz təsdiqini tapır. Dünəndən biz bunu müşahidə edirik. Gücləndirilmiş rejimimiz ayın 17-sindən start götürmüşdü. Amma son 1-2 gün, xüsusən də dünənki günə daha çox biz bu qaza tələbatın olduğunu hiss edirik. Sutkalıq olaraq ötən ilin eyni dövrü ilə müqayisə eləsək, təkcə ayın 23-də 6 milyon kub metr əlavə, yəni ki, ümumi qəbul 32 milyon kub metr olub. Ötən ilə müqayisədə isə eyni ayın 23-ü ilə müqayisədə isə 2020-ci ilin fevral ayının 6 milyon kub metr artıq qaz qəbul olunub. Deməli, tələbat var. Tələbat yüksəkdir. 104-185 sayılı çağrı mərkəzində isə zənglər bugündən etibarən haradasa 1 saat ərzində 1-200 zəng qəbul eləmişik. Zənglərin mahiyyəti adətən qazın təzyiqinin az olması ilə bağlı olub. Məsələn, Xəzər, Sabunçul rayonlarından Binəqədidən belə zənglərimiz gəlib. Və biz çalışmışıq ki, bunları operativ dəyərləndirək. Şükürlər olsun ki, böyük qaz təchizatına böyük miqyaslı bir dayandırma yoxdur. Belə bir problem yaşamırıq. İnanıram ki, yaxın saatlarda da biz bu işin öhdəsindən gələcəyik. Çünki abonentlərin qazsız qalmasına yol vermək olmaz. Hava çox kəskin soyuyub. Dünən axşam saatlarında isə belə qərara gəldik ki, saat 23-də biz bir canlı yayım eləyək Facebook sosial şəbəkəsi üzərindən və baş direktor özü şəxsən canlı yayıma çıxdı. Rustam müəllim istədi ki, qaz təchizatla bağlı problemləri özü qəbul eləsin, birbaşa maraqlansın və orada yazılan rəylərdə də indi də Facebookda həmin yayım əksini tapıb, baxa bilərik ki, qazın təzyiqi ilə bağlı regionlardan gələn mesajlarda o qədər də zəiflikdən yazan say çox deyildi. Burada 7000-ə yaxın baxış var idi sistemə giriş. Eyni zamanda bir 703 rəy yazılmışdı. Biz onun statistikasına, analizini apardıq. Və bütün struktur rəhbərlərə də göstəriş belədir ki, bizim Facebook paylaşımlarımız, Facebooka gələn mesajlara dərhal cavab verilsin. Biz də bugün vəzifə bölgüsü elədir ki, hamı bir işə qulluq edir. Konkret kiminsə, deyək ki, hansısa statusca başqa bir rəis olması, kiminsə, deyək ki, əməkdaş olması məsələləri arxa plana keçib, hamı eyni funksiyanı, eyni işi görür. Abonentə qulluq etmək, abonentin problemlərlə üzləşdiyi halda dərhal ona reaksiya vermək. Bir dəqiqə biz burada canlı yayımdayıq, amma baş direktor özü kompüterin arxasında oturub, öz sosial şəbəkə ünvanına gələn mesajları bir-bir qəbul edir. Əksəriyyətinə də cavabı özü yazır və geri dönüş deyilir telefon nömrələri olanlara. Bu artıq hər bir adamın, hər bir Azərqaz əməkdaşının qarşısında qoyulan əsas vəzifədir. Mən hesab edirəm ki, bizə gələn zəngləri qəbul edəndə bəzən 104-185 sayılı çağrı mərkəzinə düşməkdə çətinlik olur. Yəni sıxlıq ola bilər. Təsəvvürün bizim 2 milyon 400 min abonentimiz var. Ona görə də biz xahiş edirik ki, orada yəqin ki, kimlərsə zəng edəndə onların özlərinə də deyilib. Siz bu xəttə düşə bilmirsinizsə, 07-3-104-104 sayılı WhatsApp nömrəsinə müraciət edin. Ora səsli və görüntülü mesajlarda buraxa bilərlər. Bakı şəhərində hal-hazırda bizim xırda bəzi qəza hallarını çıxsa, yəni ciddi bir dayandırmamız yoxdur. Məsələn, sizinə elə biz bu canlı yayıma başlamamışdan bir qədər əvvəl Maşdağada belə bir hal oldu. Avtomobil sürüşərək yoldan çıxıb, indi qarlı hava şəraitidir, başa düşmək olur. Amma gəlib bizim şkaf tipli tənzimləyicini zədələyib, orada içəridə quruquda çat əmələ gəlib. Biz qaz təchizatına dayandırmaya yol vermədik. Dərhal alternativ xətlə həmin ərazidə yaşayan abonentlərin qaz təchizatını icra etməyə müvəffəq olduq. Xudatda bir qəza hadisəsi baş verdi. Yenə qarlı hava şəraitinə bağlı minik avtomobili sürüşüb bizim qaz xəttinə toxundu və 3 kənddə qaz təchizatına problem yaranmışdı. Hesab edirəm ki, elə bu dəqiqələrdə qaz təchizatını bərpa etməyə çalışacaq. Yəni, o texnoloji baxımdan normalda bir təchizatın bərpa olunması üçün belə qəza hallarında bizə 6 saat, 5 saat vaxt lazım olursa, bunu çalışırıq ki, 3 saat ərzində icra eləyək, həyata keçirək. Oldu, təşəkkür edirəm Ceyhun müəllim sizə. Xatırladaq ki, bizimlə həm söhbət olan şəxs Azərqaz İstehsalat Birliyinin mətbuat katibi, şöbə müdürü Ceyhun Səfərov idi və o bizə dünəndən etibarən hava şəraitinin kəskin dəyişməsi ilə bağlı qaz təchizatında yaranan problemlər haqqında və
Azərqaz İstehsalat Birliyinin 104 və 185 çağrı mərkəzinə daxil olan zənglər barədə danışdı. Realı izləməkdə davam edin.